Quran-ı Kərimdə ilk insanın Adəm olduğu haqqında açıq aydın bəhs edilir və həmçinin bizim hər birimizin atamız Adəmdən və anamız Həvvadan gəldiyimizdən söhbət açılır. Və bu məsələ Quranda açıq aydındır. Təkamül nəzəriyyəsi isə birmənalı olaraq bu təməl anlayışları qəbul etmir. Ancaq hazırda elə insanlar var ki, onlar Qurana inanır və özlərini müsəlman adlandırırlar. Lakin bununla yanaşı da onlar təkamül nəzəriyyəsini Quranla əlaqələndirməyə çalışırlar və bunu radikal şəkildə edirlər. Burada tənqid etdiyimiz şey bəzi müsəlmanların biz Adəmin hekayəsinə inanmalı deyilik deməsidir. Necə ki, Yahudi və xəçpərəslər İncil və Tövratdan, əhd-i ətikdən istədiklərini seçir və ya istəmədiklərini rədd edirdilər. Və ya onlar deyir ki, Adəmin hekayəsi alleqorikdir, real deyil. Allah burada bir məsəl, bir xəyal, bir mif verib. Biz gerçək olmayan bu hekayələri uşaqlarımızı öyrədirik ki, onlardan dərs alsınlar. Bu cür insanların iddialarına görə Adəmin hekayəsi hərfi məna daşımır. Onlar deyir ki, Adəmin hekayəsi metaforik bir hekayədir. Bununla onlar təkamül nəzəriyyəsini Quranla əlaqələndirməyə çalışırlar. Onların iddiasına görə Quran alleqorikdir, əfsanədir, mifdir. Bu iddia isə küfürdür. İnsanı İslamdan çıxarmış olur. Müsəlmanların Quranda inandıqları hissələri seçib, inanmadıqlarını rədd etmək iddiası elə Quranı bütövlükdə rədd etməyin özüdür. Allah Teala bununla bağlı Quran-ı Kərimdə belə deyir. Yoxsa siz kitabın bir qisminə inanıb, digər qismini inkar mı edirsiniz? Yəni, kitabın bir qismini götürüb, digər qismini atacaqsınızmı? Nəyi qəbul etmək və nəyi rədd etmək ilə bağlı hökmü özünüz mü verəcəksiniz? Və Allah digər ayədə deyir, ey iman gətirənlər, İslamı bütövlüklə qəbul edin. Bu, müsəlman olmaq üçün tək seçimdir. İstədiyiniz ayəni seçmək və istəmədiyinizi rədd etmək deyə bir şey yoxdur. Əks halda bu, Allaha təslimiyyət sayılmır. Dediyimiz kimi, bu insanlar iddia edir ki, Quran metaforikdir, alleqorikdir. Onların iddiasına görə Quran hekayələr toplusundan ibarətdir. Və bu, Əbu Ləhəbin Quranı eşitdiyi zaman söylədiyi iddianın eynisidir. O da, bu keçmişdəkilərin əfsanələrindən başqa bir şey deyildir, demişdi. Bir müsəlman Quranın hekayə təmsil olduğuna inanırsa, o dindən çıxmışdır. Bu yalancı ziyalılar isə bir araya gəlir, sanki imanlarını qorumaq istədiklərini göstərir və həmçinin elm anlayışlarının da olduğunu göstərmək istəyirlər. Və deyirlər ki, biz Qurandan istədiyimizi seçə və rədd edə bilərik. Xeyr, digər dini inanclara, o cümlədən yahudilik və xristianlığa nəzər yetirsəz görərsiz ki, onların mətnləri, mətnlərinin qorunması, mətnlərinin bir-biri ilə uyğun olmaması ilə bağlı çox böyük problemləri var. Beləcə onlar bütün bu uyğunsuzluqların içində kitablarından lazım olanları seçməklə məşğuldurlar. Biz bütün əhd-i ətiqə, bütün əhd-i cədidə inanmaq məcburiyyətində deyilik, deyirlər. Yəni, yəhudi və xristiyanların əksər hissəsi kitablarında seçim etməkdən heç də narahat deyirlər. Və sonra bizə deyirlər ki, bəs siz niyə eynisini etmirsiniz? Bizim kimi siz də eynisini edin. Niyə öz kitabınıza bu üsulu tətbiq etmirsiniz? Nəyə görə xoşunuza gəlməyəni, geridə qalmış olduğunu düşündüyünüzü rədd etmirsiniz? Kəsin atın, canınızı qurtarın və ya sadəcə olaraq bərəkət üçün oxuyun, lakin inanmayın. Ancaq biz burada bir məqama fikir verməliyik. Bizim Quran əhd-i ətik deyil, həmçinin əhd-i cədid də deyil. Bizim Quran indirildiyi ilk gündən qorunan yeganə müqəddəs kitabdır. O, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dövründən bəri orijinal dilində qorunur. Quran, aləmlərin Rəbbi olan Allahın sözləridir. Biz Quranı əhd-i ətik ilə müqayisə edə bilmərik. Hansı ki, Musa Peyğəmbərdən bəlkə də 500 il sonra yazılıb. Biz Quranı həmçinin əhd-i cədid ilə də müqayisə edə bilmərik. Hansı ki, çoxsaylı anonim şəxslər tərəfindən İsa Peyğəmbərin dövründən təxminən 150 il sonra yazılıb. Onların hamısı dədə-babalarının xatirələri, yazdıqlarıdır. Onlar Quran deyillər. Quran ilk gündən orijinal dilində qorunur və Allah Təala onu Cəbrailə danışıb və o da Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə danışıb. Allahın sözləri alleqorik deyil. Allahın sözləri metafor deyil, o simvolizmdə deyil. Allah Quranda sözündə Allahdan daha doğrusu kim ola bilər? Digər bir ayədə isə Allahdan daha doğru danışan kim ola bilər deyir. Əlbəttə heç kim. Sözündə Allahdan daha doğru olan kimsə yoxdur. Kimsə Allahdan daha doğru danışa bilməz. Allah yalnız doğruları danışır. Allahın sözləri həqiqətdir. Deməli, əgər Allah Təala demək istəsəydi ki, Adəmin hekayəsi metaforikdir, o bunu söyləmiş olardı. Necə ki, Allah Təhrim surəsinin 11-ci ayəsində Quranı metafordan istifadə edib. Daraballahu məthələ. Allah iman gətirənlərə misal çəkdi.
Əgər Allah Adəmin hikayəsini məsəl çəkmək istəsəydi, o bunu etmiş olardı. Lakin o bunu etməyib. Adəmin hikayəsi Quranın digər möcüzələri arasında açıq aydın olaraq görünür. Deməli, kimsə gəlib gəlin seçək və ataq desə, bu kitabı rədd etmək deməkdir. Hər kəs ki gəlib təməl ərəb dilini yeni bir şəkildə fərqli interpretasiya etsə, yəni tamamilə yenidən şərh irəli sürdüyünü bildirsə, onda bu kitabın nazil olma məqsədlərinə zidd olacaq. Allah bu kitabı təmiz, aydın ərəbcədə nazil etdiyini bildirmişdir. Bu Quran açıq aydın ərəb dilində nazil edildi. Sadə və açıq aydın ərəbcədə, kristal kimi tərtəmiz. Həmçinin Allah kitabı nazil etdi və dedi, biz Quranı yada salmaq üçün asanlaşdırdıq, amma heç bir yada salan varmı? Biz Quranı başa düşmək üçün asanlaşdırdıq. Burada hər hansı bir gizli məna yoxdur. Quran kriptologiya kitabı deyil ki, siz onun sirrini açasız və o da onun ana mətninə zidd olsun. Biz hər zaman Qurandan yeni faydalar əldə edirik. Təfsir kitablarını oxuyaraq isə Quranda bizə çatdırılan mesajların daha geniş izahını ala bilərik. Bu isə bizim imanımızı artırır. Lakin heç bir təfsir Quranın ana mətninə zidd ola bilməz. Heç bir izah açıq aydın olan ərəb dilində deyilənləri rədd edə bilməz. Bu, Quranın özünü təsvir etdiyinə zidd olardı. Quran Allahın sözüdür. O ən bəlağətli, ən aydın nitqdir. Fatihə surəsindən Nas surəsinə kimi qorunur və heç bir dəyişikliyə məruz qala bilməz. Xülasə, bizim seçmək və rədd etmək, inanmaq istədiyimizi kəsib yapışdırmaq kimi seçimimiz yoxdur. Quran bütöv bir seçimdir. Ya qəbul edəcəksən, yaxud yox. Biz müsəlmanlar Quranı əvvəlindən sonuna kimi qəbul edirik və bu, belə olan yeganə dindir. Ümumilikdə isə heç bir din belə deyil və bu bizim kitabımıza görədir. Çünki bizim kitabımız onlarınkindən fərqlidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.